bir alverçi də yoxdur, görürsən, hamı yatıbdı. Oturmuş maşında gözləyirik, gələncədən yoxdur. Alver azdır, yəni? Hə, çox, çox. Bəs ötən illərə nisbətən necədir? Məsələn, ötən il, ondan o bir il? Yenə də elə zəifçilikdir, elə günü-gündən aşağı düşür. Ölkədə iqtisadiyyatın zəifləməsi nəticəsində bir çox sektorda gerilmə olduğu kimi avtomobil bazarında da gerilmə baş vermişdir. Buna təsir edən amillərdən biri də gömrük rüsumlarının qalxması nəticəsində avtomobil bazarında qiymətlərin qalxmasıdır. Necə deyərlər, satan çox, alan az. Ətraflı video materialda. Son zamanlar sizə müraciət edən müştərilər çox olur, yoxsa az? Normaldır, nə çox, nə az. Ümumiyyətlə, belə hər hafta altı bazar siz maşını sata bilirsinizmi? Olur, indi biraz zəifçilikdir, amma belə olur, 2-3 dənə, 2 dənə belə olur. Ötən illərə nisbətən necədir? Zəifçilikdir. Zəifdir, ötən il daha yaxşı. Alıcılıq qabiliyyəti zəifdir, yoxsa bazara gələnlər? Alıcı zəifdir, yəni maşınlar çoxdur, satan çoxdur, alıcı zəifdir. Alıcı zəifdir. Bəs belə deyək, bu siz kredit verirsiniz də, ümumiyyətlə, nağd alışa çox verirlər, yoxsa bərbaşdan pul verə bilirlərmi, yoxsa tam olaraq maşının bütün hissələrini kreditdə saldırırlar? Yox, tam hissə yoxdur, ilkin ödənişi olaraq, yarı qiymətini ilkin ödəniş eləyir, qalan yarısını kreditdə saldırır. İndi 50-50-yədir, yəni nağd alan da var, ancaq kreditlə də tələbat var, yəni alırlar. Kreditlə tələbat böyükdür. Ümumi olaraq, bax, kredit şirkətlidir sizdə. Məsələn, öncəki aylar maşın götürənlərin heç ödənişində gecikmələr görsənirmi, varmı? Yox, elə də yoxdur, normaldır. Gecikmələr, baxır da, hər isə bir 100 maşından deyək, ikisi, üçü olur, belə problemlər olur, ödəyə bilmirlər. Onda ki, yəni, çıxınına gedmək olur da, yəni, razılığına həll edilmək olur. Maşın satılır, misal üçün borcu bağlanır, öz pulunu götürürsən. Beləncəsində, yəni, ola qaydasına qoymaq olur. Yəni, ancaq ödəyən, yəni, yaxşı ödəyicilər var. Ödəyicilər var. 11.500. 11.500 manatı verirsiniz. Aşağı yeri var mı, yoxsa? Belə yox, aşağı yeri yox. Ümumiyyətlə, bazara gələnlər son zamanlar çoxdur, yoxsa azdır? Demək olar ki, çoxdur. İndi maşın gəlişi çoxalıbdır xaricdən. Amma belə alverçi də yoxdur, görürsünüz ki, hamı yatıbdır. Oturmuş maşında gözləyirik, gələncədən yoxdur. Alver azdır, yəni? Hə, çox, çox. Bəs ötən illərə nisbətən necədir? Məsələn, ötən il, ondan o bir il? Yenə də elə zəifçilikdir, elə günü-gündən aşağı düşür. Maşın neçəncə? Maşın 90-cı ildir, yəni ruhsuz maşındır. Qiymət 6300. 6300-ə deyirsiniz, bəs aşağı yeri necə? Aşağı yeri harasa 6000 az. Belə bir şey soruşum sizdən. Ümumiyyətlə, bax, son zamanlar, ötən illərə nisbətən, ya nə bilim, son aylar, maşınlara tələbat, yəni bazarda necədir, satış varmı? Yox, biraz belə durğunluq var, amma yenə satılır da, az-az gedir. Nə əlaqədar var sizə? Yəni, yəqin ki, indi cəmaatda pul yoxdur, belə başa düşürəm. Pul kütləsi azdır. Hə, pulsuzluqdur. Az qüvvəsi azdır. Az qüvvəsi azdır. Bu həftə çıxmış bazara, yoxsa buna? Hə, ikinci həftə çıxıb, yəni ki, hər ki satılmıyor, hər ki burdadır, yox, satış yoxdur. Əsas da bazar günləri olur, 6-cı gün biraz zəif olur. Əsas bazar günü, hə, bazar günü biraz, yəni ona baxanda yaxşı olur. Necə fikirlərsiniz? Bax, indi yay mövsümü gəlir də, əsasən maşınlara tələbat biraz artır əsas yay aylarında, bir də qış mövsümündə. Sizcə bazarda bir canlanma ola bilərmi? Ola bilər. Belə fikirləşəm, ola bilər. Əsas da üstünü verirlər kondisionerli maşın olsun, biraz ekonomik maşın olsun. Yəni, həm istəyir ucuz alsın, həm ekonomik olsun. Amma ki, həm ucuz olanda tapı olmur da hər şey. Kondisionerli maşınla kondisionerli maşınlısı arasında fərq çox olur. Sizdən necə kondisionerli deyirsiniz? Yox, bizdə kondisioner yoxdur. Yəni, bunların əksəriyyətində demək ki, çoxunda kondisioner yoxdur. Bəs nətə, benzinə üstünlük verirlər, dizelə yoxsa qaza? Benzin düz, çox adam benzinə üstünlük verir. Ekonomiya cəhətdən düz dizel yaxşıdır, amma onların biraz, yəni, xarab olanda təmiri biraz baxa gəlib çıxır. O şeylər var. Alver zəifdir. Məsələn, bu aylar nə qədər maşın satırsınız? Bu ay demək olar ki, 2 dənə. 2 dənə? Zəifdir. Ötən illərə nisbətən, son 2-3 il deyək, buna nisbətən bir maşın bazarında vəziyyət nə yerdədir? Alver varmı? Alver dəqə qaldı ki, ötənlərə nisbətən sabitdir, yəni nə bari sabitdir? Qiymətdə bir olduqca bir yüngül var qalxıb,
Hələ millət gözümü ehtimallardır. Hələ ki, alver zəifdir. Əsasən, belə deyək, hansı maşınlara üstünlük verirlər? Əsasən, məsələn, inamarkalarda verirlər, çeşqadır, 4 faradır, 190-lardır. Ayısə ol. Məsələn, bizim öz maşınlarımız, qardaş, gördüyü cəhəcəmiz bizim maşınlardır. Bəs yanacaq baxımından, benzin? Ya, yanacaq maşınlarının baxımından, qardaş, V3 sovet maşınları qabaqları olan 99-dur, Priora-dır, 09-dur, 08-dir, qardaş, onlar üstünü soxur. Yanacaq az işləyir. Bəli, yanacaq ekonomisində olduğuna görə. Bəs dizel, qaz? Dizel, qardaş, hal-hazırda bizə bu dəqiqə yoxdur qazla, dizelindən üstünü soxdur. Tələbat çox. Bəli, tələbat çox. Belə deyək, bəs nə düşünürsünüz? Bax, məsələn, yay ayları gəlir. Ümumiyyətlə, maşınlara tələbat olacaqmı? Qiymətlər necə olacaq? Qiymətlər, valla, yəqin ki, inşallah yaxşı olar. Necə olacaq? Qiymətlər, valla, inşallah mələ gəlir ki, yenər. Yenər. Hə, inşallah. Bəs azlıq qabiliyyəti? Azlıq qabiliyyəti yəqin yüksək olar, yəqin ki, bizə elə gəlir ki. Sizcə bu meyvə tərəvəz bazarının genişlənməsi və yaxud da bu kənd təsərrüfatı məhsullarının çıxması ilə əlaqəsi ola bilərmi məsələn? Ola bilər. Onda məsələn qaz 31-lərdir, qaz 24-lərdir. Amma belə maşınların mələ gəlir ki, tələbat daha çox olur. Yəni mən bir sənayi nöqteyi nəzərdən deyirdim. Yəni insanlar məsələn kənd təsərrüfatı məhsullarını satıb maşın almaq bu. Hə, bəli, bəli. Əlbəttə kənd təsərrüfatı qardaş kimisə kətçinin hansısa biz özüm kətçi çıxmasın. Alverimiz getsə meyvə tələbimiz getsə, əlbəttə ki, hamı istəyir ki, qapısını bilən maşın olsun. Bir minimum, bir dənə 07-ci olsun. Ümumi olaraq, bax, məsələn, keçən il yay aylarında maşın bazarı necə idi? Canlanma var idi mi? Canlanma vardı, bəli. Yay aylarında? Yay aylarında, üzüm aydan sonra inşallah canlanma olur. Biz burada baxdıq, sizdə kredi şərtləri var. Bəli, var. Necədir kredi şərtləri? Kredi şərtləri, məsələn, qardaş, yox, olmur. Məsələn, bax, bu maşının qiyməti 2006-cı idi. Zavod 07-dir. Tutaq ki, bunun bu dəqiqə maya dəyəli məsələn 5000-cə, qardaş, elə kredi şərtlərində 5000, məsələn, ilkin ödəniş verdik 40%-ni, tutaq ki, əlimizdə var 2000, 2000 müştəriqəti qardaş verdik, qalan 6000, 4000-in qardaş biz verdik. Həmin 4000-də qardaş çıxmasın il ərzində 10 aydan 24 ay üçün bölünür. Faiz dərəcələrini? Faiz dərəcə 40% qardaş. 40% qoyur. Bəli, 40% qoymuşuq, yəni ki, onun içində rast xodu, bir xodu hamısı olunca, maşın davernisin. Bəli, bəli, hamısı. Müqavilələr deyil. Yəni tez notarius. Dövlət qayda qanununda hər bir şey. Bir şey soruşum. Bax, ötən ilə nisbətən bu il sizdən kredit götürən maşınların içində ödənişlərində gecikmələr olan insanlar çoxdur yoxsa azdır? Gecikmələr insanlar oradadır. O da mən yəni hər edirsiz onları. Necə eləyir? Müsəlman çıxıb çıxmasın qalır. Zəng eləyir ki, məsələn aylıq verməlidən 250 manat deyir qardaş, bir 10 gün gecikmişəm də, imkanım yoxdur, haradasa bir alacağım var və yaxud da satacağım bir şey var, adi bir məsələn rayonların götürmə. Tutaq ki, bu günləri bir ton kartof satacağım qardaş, belə bir çıxmasın, lor zəlləsə qardaş, sizin pulunuzu bir 10 gün kimi gecikəsiniz mənə, problem yoxdur. Hə, belə yola verirsiniz. Hə, yola verirsiniz, çıxmasın. Azərbaycanlıyam, belə deyək, masal verirəm, burada masal eləsələm deyə bilərəm də, gözəl insanlardanmışsın. Maşındakı 2011-ci ilin maşınıdır. 4 ay dalmışam bunu. Neçə verirsiniz? Bunu hal-hazır satmaq istəyirəm 7200-ə. Aşağı endirim falan. Endirim 200 manatı çıxaram da bax. Radro maşındır, detallar dəyişilməyib. 63 min proyekti var. Bir şey soruşum, ümumiyyətlə maşın bazarına tez-tez gəlib gedirsiniz? Bəli, hər həftə. Hər həftə gəlirsiniz. Alver necədir? Alver belə deyək də bir aydır, biraz zəifliyib, belə də yaxşı idi, pis deyil. Əvvələr yaxşı idi. Necə fikirləşirsiniz bu mövsüm, yay mövsümündə maşın bazarına? İnşallah bizə elə gəlir ki, yəni may ayının axırına kimi yaxşı olardı. Hər il bu vaxtı belə olur. Bəs ötən illərə nisbətən necədir? Məsələn, keçən il, 10-11 il. Valla, belə deyək də, mən 2012-ci ildən gəlib gedirəm bura. Kifayət qədər 4-3 il. Kimsə deyir ki, qazan biləm, yalan danışır. Yəni, qazanız var. Qazan nə çörək bilirsək, 200 manat, 300 manat yəni. Belə də pis deyək, normal. Bu arada bir aydır belə zəifdir.